Şurasının belediyede ümumi toplantısı keçdi, gergin müzakirələr keçdi və artıq müəyyən qərarlar var. Bu qərarlar çərçivəsində birinci başlamaq istəyərdim ki, yəni infrastrukturla bağlı hesabat verildi və qərar verildi ki, bu mövsüm, yeni mövsümün sonuna qədər akademiya binası artıq tam işlər bitirilsin və akademiyanın ixtiyarına verilsin. Daha sonra isə həm idman departamenti hesabatlarını verdi, əsas komanda ilə bağlı, B komanda ilə bağlı və ümumi akademiya ilə bağlı. A komanda ilə bağlı qərar çıxarıldı ki, Samir Abbasova xidmətlərinə görə təşəkkür edilsin və yeni müqavilə təklif edilməsin, həmçinin məscidlər korpusuna da. B komandaya Rəşad Abdullayev baş məscid təyin edilsin. Akademiyada işlərin daha yüksək standartlara çatdırılması üçün xarici texniki mütəxəssis dəvət olunsun. Yaxın günlərdə, yəni bu ayın sonuna qədər artıq bu məsələ də yekunlaşdırılsın. A komandaya yeni məscidin təyin olunması və B maliyyə növbəti mövsümün büdcəsi ilə bağlı ayın 14-nə qədər işlər yekunlaşdırılsın və 14-nə qədər növbət dəfə müşahidə şurası təsdiqlənən namizədlərin, yəni müşahidə şurası tərəfindən qəbul olunan namizədlərin son akordu belə deyək, vurulsun və 14-nə qədər növbət dəfə təklif olunan namizədlərdən biri haqqında müşahidə şurası növbət dəfə toplantı keçirəcək və qərar verəcək. Komanda belə deyək, ayın 15-i, 16-sını artıq məşqlər prosesinə başlayacaq. Yəni hazırlıq birinci mərhələsi Bakıda olacaq. İkinci hazırlıq mərhələsi isə Türkiyədə davam etdiriləcək. Deyə bilərikmi ki, hansı namizədlər var? Yəni müşahidə şurası ən azı neçə arasında seçim qalıbdır. Yaxın günlərdə, yəni ki, belə deyək də, danışıqlar ondan aparılırdı, amma rəsmi danışıq mərhələsinə keçməsi üçün isə, yəni okey verildi ki, keçə bilərsiniz və indi idman departamenti bununla bağlı danışıqları davam etdirib və yekun qərar veriləcəkdir. Büdcə ilə bağlı məsələ yəqin ki, müzakirə olundu. Qısa müzakirə olurdu, amma hesabatın dinlənilməsi və təsdiqidir, növbəti iclasa saxlanıldı. Hər kəs mütəxəssis yəqin ki, əcnəbi olardı. Bəli, əcnəbi mütəxəssis. Azizim, Samir Abbasovla yola davam edilməmək məsələsində əsas məqam nə oldu ki? Əsas məqam vurğulandı ki, bəli, Samir Abbasov neçə üçün çox böyük xidmətlər göstərilibdir. Yəni işlədiyi 2 il müddətində həm 8 illik fasilədən sonra komandaya çempionluq və gümüş medal qazandırdı. Burada əsas götürülürdü ki, Samir Abbasova bu mövsümlə bağlı 2 tapşırıq qoyulmuşdu. Biri ən azı 2-ci yer tutmaq, 2-ci və 3-cü yer tutmaq, yəni çempionluğa oynamaq, amma yəni 2-ci və yaxud da 3-cü yerlər tutsa da problem yox idi. Həmçinin də ölkə kubokunun finalına çıxmaq və kuboku qazanmaq. Samir müəllim çempionatla və Premier Liqada qabağına qoyulan öhdəliyi yüksək şəkildə, yəni belə deyək də, gümüş yerini yetirsə də, kubokla bağlı məsələdə belə deyək də, qabağına qoyulan məqsədə nail ola bilmədi və həmçinin də futbolçu transferi ilə bağlı məsələlərdə, yəni istənilən kimi transferlərin həyata keçirilmə, yəni son qərarı verən baş məhcid isə, yəni o dövrdəki problemlərə görə sırf belə deyək də, müqavilənin uzadılmaması ilə bağlı qərar verildi. Rüstəm, Rəşad Abdullayevin B komandasına təyin olunduğunu vurğuladım. Bəs 19 komandası da kim olacaq baş məhcid? Bəllidir mi? Onunla bağlı da növbəti toplantıda artıq belə deyək, namizədlər bilinir. Yəni onunla bağlı da idman departamentinin belə baxıldı ki, yanaşıldı ki, əvvəlcə texniki idman, texniki belə deyək, akademiya direktor təyin olunsun və həmin xarici mütəxəssis bu məsələlərlə bağlı, yəni qərarı o versə daha yaxşı olar. Yəni mütəxəssis o məsələlər haqqında qərar versə daha yaxşı olar. Yaddan çıxan hər hansı bir məsələ qaldı mı, müzakirə olunması? Tam bütün məsələlərə toxunduq. Sualın varsa? Yeni baş məşqçi təyinatına qədər hansısa bir futbolçu ilə təşəkkür edirik, yollar ayrıldı olmayacaq da. Çünki çoxu müqaviləsi bitibdə futbolçu. Bəli, müqavilələr bitibdir, amma ola bilsin ki, indi belə deyək də, konkret artıq bilirik ki, biz hansı mütəxəssislə belə deyək də, məsələləri reallaşdıracaq, real danışıq masasına oturacaq və rəsmi belə deyək çərçivəyə gətirib çıxaracağıq. Bu istiqamətdə də indi onların baxışları əsasında qərarlar da veriləcək. Onlarla danışıqlar Bakıya dəvət olunmaq şərti ilə olacaq ki, artıq 14-də qərar verilsin. Yoxsa bilsin ki, yox, Bakıda olsun, ola bilsin, hardasa görüş oldu. Yəni idman departamenti, yəni bizim idman direktorumuz onlarla, yəni təkbətək görüşməlidir. Rüstəm, bir də sonuncu sual. Bu günə bütün qərarları gözləyirdi Neftçi ailəsi, Neftçi fanatları, azarkeşləri. Bu bir qədər də təxirə salınmasının, yubanmasının səbəbi nə idi? Yəni fikir ayrılığı
Neden kaynaklanır sence? Belə deyim də, yəni konkret olaraq Samir müəllimlə bağlı hər hansı belə deyək də fikir ayrılığı yaranmadı. Təbii ki, onunla yola davam edilsəydi daha yaxşı olardı, amma bu səbəblər ortaya qoyularaq qərar verildi ki, davam edilməsin. Namizədlərlə bağlı bir çox müzakirələr oldu ki, hansı üzərində daha çox dayanılsın. Təbii ki, burada hər namizədin öz istəkləri var. O istəklər müşahidə şurasına bildirildi. Müşahidə şurası da həmin namizədlər içərisində iki namizədin üzərində dayandı və qərar verildi ki, bunlarla danışılsın və hansı ilə artıq belə deyək də, onların da şərti var, bizim də şərtlərimiz var. O şərtlərdən hansı ilə ortaq məxrəcə gəlinsə, növbəti görüşə qədər bu məsələ yekunlaşdırılsın. Ad hallanmır, amma biz ən azı incələməyə çalışmasaq düzgün çıxmaz, çünki Neftçi TV izləyicilər var. Daha çox bu gün də artıq məlum oldu ki, Verinduk başqa kluba gedib. Qançarenko amili nə dərəcədə ən azı namizədlər siyasətində varmı? Bunu bilmək olar. Verinduk başqa komandaya getməyibdi. Yəni namizədlərdən biri açıq şəkildə deyə bilərik Verinduqdur. Yəni belə hələ ki bizimlə danışıqları onun hal-hazırda. Belə başa düşmək olar mı ki, Verinduk və Qançarenko arasında ikisindən biri olacaq? Aydın da çox sağ olun, minnətdarıq. Xeyirlisi, uğurlusu olsun.